Koronavirustan qorunmaq üçün evdə qaldığımız dönəmlərdə çoxumuz vaxtımız yoxdur bəhanəsini dilimizə gətirə bilmirik. Əksinə indi bəziləri vaxtı ötürmək üçün ya kitaba, ya da filmlərə üz tutur. Baxıram indi Facebook'da bəziləri oxuduğu kitablar haqqında fikirlərini paylaşır, bəziləri isə YouTube'da izlədiyi filmlərdən şərh videoları hazırlayır. Mən isə sizə bugün film şirkətlərinin loqolarından danışacağım. Hər dəfə filmə baxanda qarşımıza film şirkətlərinin loqoları çıxır. Yəqin ki, çoxlarımız bu loqolar, onların mənası haqqında heç fikirləşmirik də. Əslində isə onların hər birinin maraqlı tarixçəsi və mənası var. Məsələn, Paramount Pictures-in loqosundakı dağ hansı dağdır? Yaxud DreamWorks-in loqosundakı oğlan kimdir? Əgər bu cür videolar sizin üçün maraqlıdırsa, o zaman videonun altındakı like düyməsini basaraq bizə dəstək olmağı unutmayın. Eyni zamanda şərhə də öz fikirlərinizi yazın. DreamWorks 1994-cü ildə 3 məşhur şəxs bir yerə toplandı. Rejissor Steven Spielberg, Jeffrey Katzenberg və David Geffen. Onları bir yerə toplayan yeni kino studiya yaratmaq arzusu idi. Təbii ki, yeni yaranan studiyaya yeni loqo da lazım idi. Loqonu hazırlamaq rəssam Robert Hunt'a həvalə olundu. Steven Spielberg'in istəyi ilə Hunt şar vasitəsilə aya çıxan, orada oturub balıq tutan kişi təsvir eləməli idi və bütün bunlar kompüter qrafikası ilə hazırlanmalı idi. Amma Hunt öz oğlunu çəkdiyi ikinci versiyanı da hazırladı. Yekun baxışda Spielberg uşaq olan variantı bəyəndi. Paramount Pictures 1912-ci ildə yaranıb. Şirkətin loqosunu William Hodgkinson hazırlayıb. O, uşaqlığını keçirdiyi Utah ştatındakı Ben Lomond dağına bənzər dağ çəkib. İlkin vaxtlarda dağın ətrafında 24 ulduz var idi. Bu, həmin dövrdə şirkətlə müqavilə bağlayan məşhur ulduzların sayı idi. İndi isə dağın zirvəsindəki ulduzların sayı 22-dir. Bu dəyişikliyin səbəbi bilinmir. Hazırda loqodakı dağ ilkin variantından fərqlənir. Bunun da səbəbi yeni loqonun kompüter qrafikası ilə işlənməsidir. Columbia Pictures film şirkəti öz loqosunu 1924-cü ildə təqdim eləyib. İlk loqoda arxasında qara fon olan qadının bir əlində yanan məşəl, o biri əlində ABŞ bayrağı vardı. Columbia Pictures sözləri onun başı üzərində yazılmışdı. Təbii ki, loqo bu cür olduqca bəsit görünürdü. Sonradan loqo müəyyən dəyişikliklərə uğradı. Zamanla qadının başındakı yaylıq götürüldü, saçları daha səliqəli oldu. Arxa fonda buludlar göründü. Sony kampaniyası film şirkətini aldıqdan sonra loqo son variantda təkrar işləndi. İllərdə qarşımıza çıxan son variantda qadının əlində bayraq yoxdur. Məşəlin alovu daha gürdü. Yazılar isə qadının arxasında qalır. Metro-Goldwyn-Mayer şirkətin 1924-cü ildə yaranan ilk loqosunun ideya müəllifi Howard Deitz olub. O vaxtlar Columbia Universitetində The Lions adlı bir idman klubu vardı. Deitz ideyasını həyata keçirməkdə məhz həmin klubdan ilhamlanıb. İndiyədək Metro-Goldwyn-Mayer'in loqosunda 5 fərqli aslan çəkilib. Slats, Jackie, Tanner, George və Leo. Hazırki loqonun qəhrəmanı Leo'dur. Qeyd edeyim ki, loqoların çəkilişi zamanı heç bir şir zədə almayıb və əziyyətə məruz qalmayıb. Əgər internetdə qarşınıza əziyyət verilən şir şəkilləri çıxarsa, əmin olun ki, kimsə Photoshopda gözəl işləməyi bacarır. Walt Disney dünyanın ən məşhur cizgi filmi studiyasının loqosundakı qəsir çoxlarımızı xəyalən nağıllar dünyasına qonaq eləyir. Şirkətin ilk loqosunda Almaniyadakı ikinci adı Ququşu qəsri olan Neuschwanstein qəsri görünürdü. 2006-cı ildən bu yana isə şirkət loqosunda müəyyən dəyişikliklər etdi. Hazırda loqoda uşaqların nağıl dünyasını sehirləyən qəsir Parisdəki Cinderella qəsridir. Bəs bizim kanalın loqosu haqqında nə düşünürsünüz? Fikirlərinizi şərhdə gözləyirəm. Tənqid etməkdən də çəkinməyin.
ne kadar da olmasa, pis insanın dostu olmaqdansa, yaxşı insanın düşməni olmaq daha yaxşıdır.